Abşeron rayonu Xırdalan şəhərindən vətəndaş Samir Quliyevə qarşı soyğunçuluq edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, naməlum şəxslər zərər çəkəni tamah niyyəti ilə yumruq və təpi ilə vuraraq ona zor tətbiq edib, Mercedes markalı avtomobilini və bir ədəd mobil telefonunu əlindən alıblar. Hadisə barədə həmin şəxs Abşeron rayon polis idarəsinə məlumat verəndən dərhal sonra cinayəti törədən şəxslərin axtarışına başlanılıb. Həyata keçirilən təxirəsalınmaz əməliyyat axtarış tədbiri nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinər. Babaş Məmmədov və tanışı Turan Bəhərzallı tutularaq istintaqa təqdim olunublar. Onlar ifadələrində etdikləri hadisəni etiraf edib. Abşeron rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri digər əməliyyat axtarış tədbiri nəticəsində Xırdalan şəhər ərazisində Namiq Mikayılzadə və qardaşı Rəhimə qarşı zor tətbiq edərək üzərində olan bıçaqla onları hədələyib 180 manat pullarını alan şəxslər saxlanılıb. Əməliyyat zamanı həmin hadisəni törətməkdə şübhəli bilinən Ülvi Əli Nahid Musayev və əvvəllər məhkum olunmuş Ənvər Hüseynov, Mir İbrahim Əliyev, Xəyal Əlili və Rəhman Mehdiyev tutulublar. Araşdırma zamanı müəyyən edilib ki, bu şəxslər zərər çəkən qardaşların olduğu avtomobilin qarşısını kəsərək onlara fiziki zor tətbiq edib, pulları quldurluq yolu ilə əldə ediblər. Faktlarla bağlı Abşeron rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb. Bu şəxslərin Abşeron rayonu, eləcə də paytaxt ərazisində digər cinayətlər etdikləri istisna olunmur. Onların qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Abşeron rayon polis idarəsinə və ya ərazi üzrə polis orqanlarına, həmçinin Nazirliyin 102 xidməti zəng mərkəzinə məlumat verə bilərlər.